2019-cu ilin dekabrın 31-i Ukraynanın paytaxtı Kiyevdə vəfat edən Azərbaycanlı gənc Cavidan Abdullayev dəfn edilib. Axşamazın məlumatına görə, aktrisa Pərvin Abiyevanın sevgilisi, keçmiş polis leytinantı Murad Abdullayevin qardaşı olan Cavidanın yanında aparıcı Seyran Əliyevanın da olduğu ortaya çıxıb. Bu barədə aparıcı özü məlumat verib. Söz tapıb yaza bilmirəm. Son 3 gündür yuxu yatmırıq. Sənə bu ölüm heç yaraşmadı. Sən Allahın nə qədər sevimli bəndəsisən ki, ölümün belə gözəldir. O qədər gözəl yatmışdın ki, qıyıb səni oyada bilmədim. Həyatımda sənin qədər abırlı, tərbiyəli və namuslu oğul hələ görməmişdim. İgid oğul, Allah sənə rəhmət etsin. Mələk qəlblimiz, ölüm haqdır, amma sənə heç yaraşmadı. Qeyd edək ki, Seyran Əliyeva bayram günü etdiyi paylaşımda yeni ili tək keçirəcəyini yazıb. Daha sonra isə onun Pərvin Abiyeva, Miss Azərbaycan 2019 gözəllik yarışmasının qalibi Səmra Hüseynova ilə çəkilən fotosu sosial mediada paylaşılıb. Həmin gecə Pərvin Abiyeva, Səmra Hüseynova və Seyran Əliyeva, hər iki qardaş Murad və Cavid Abdullayevlər yeni ili Kiyevdə yerləşən klubların birində keçiriblər. Cavidan isə bayram gecəsi vəfat edib. Onun hansı səbəbdən dünyasını dəyişdiyi isə məlum deyil. Onu da bildirək ki, baş verən faciədən sonra Pərvin Abiyeva və rəfiqəsi Səmra Hüseynova sosial media hesablarını bağlayıblar. Orxan Şirinli, Show TV.